Səadət Osman qızının Qələbə müjdəsi adlı kitabının təqdimat mərasimi keçirilib. Cəlilabad rayonunda Heydər Əliyev mərkəzində yazıcı Səadət Osman qızının Qələbə müjdəsi adlı kitabının təqdimat mərasimi keçirilib. Mərasimdə öncə iştirakçılar ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə gül dəstələri düzüblər. Daha sonra tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə torpaq, vətən uğrunda canından keçmiş şəhidlərin xatirəsinin bir dəqiqəlik sükutla yad olunması ilə başlanılıb. Tədbirin ideya müəllifi, rəhbəri və sponsoru tanınmış publisist, Həqiqətlə üz-üzə qəzetinin baş redaktoru Elbəyi Salmanın layihəsi əsasında təşkil olunub. Tədbirdə yerli ziyalılar, Azərbaycan Dövlət Pedaqoji Universitetinin Cəlilabad filialının tələbə və müəllim heyəti, eləcə də yerli yazarlar iştirak ediblər. Tədbiri Azərbaycan Yazıçılar Birliyinin üzvü Sevil Gülnur aparıb. Qeyd edək ki, Qələbə müjdəsi müəllifin 4-cü kitabıdır. Kitabda Qarabağın azadlığı uğrunda aparılan mübarizə, xalqımızın qəhrəmanlıq yolu bədii şəkildə əks etdirilib. Eyni zamanda əsərdə təbiət və cəmiyyət həyatına dair yazılara da geniş yer verilib. Tədbirdə iştirak edən oxucular kitabda toplanan mövzular ətrafında müzakirələr apararaq əsərlə bağlı fikir və təəssüratlarını bildiriblər. Müəllifin qaldırdığı vətənpərvərlik və ictimai mövzular iştirakçılar tərəfindən maraqla qarşılanıb. Tədbirin sonunda iştirakçılarla xatirə şəkilləri çəkilib və gələcəkdə bu istiqamətdə daha geniş layihələrin reallaşdırılması üçün təkliflər səsləndirilib. Sevil Gülnur, Azərbaycan Yazıçılar Birliyinin üzvü, şair, yazıcı. Səadət Osman qızının kitab təqdimatı idi bugün. Cəlilabad şəhərində təşkil olunmuşdu. Tədbirə Bakıdan, Biləsuvardan, Neftçaladan və Cəlilabad şəhərindən qonaqlar dəvət olunmuşdu. Tədbirin təşkilatçısı Elbəyi Salman idi. Tədbir çox gözəl keçdi. Bugün mənim Qələbə müjdəsi şeirlər kitabının təqdimatı oldu. Təqdimatı Cəlilabad rayonu Heydər Əliyev mərkəzində keçirildi və mən burada gələn bütün qonaqlara, başda Elbəyi müəllim olmaqla ki, rəhbər əsas o idi, hamısına can sağlığı, uzun ömür arzulayıram. Və hesab edirik ki, deməli, təqdimatı uğurla başa çatdı. Tədbir iştirakçılarını dəvətimizi qəbul etdiyib gəldiyinə görə öz minnətdarlığımı bildirəm layihə rəhbər kimi. Günay Hüseynova, İlqar Mustafayev, Rəvan Məmmədli bugün informasiya proqramı üçün.